səlahlıq qüvələrinin 543-cü alayının hərbi qulluqçuları kütləvi şəkildə Dağlıq Qarabağə getməkdən imtina edib. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, təcili olaraq hərbi hissəyə gələn hərbi proqlorluq əməkdaşları döyüşə getməkdən imtina edən hərbiçiləri həbslə hədələyərək onları istərilən döyüş tapşırığını yerinə yetirmələri barədə iltizam imzalamğa məcbur ediblər. Görülən bu cəza tədbirlərinə baxmayaraq Ermənistan Müdafiə Nazirliyi rəhbərliyi Dağlıq Qarabağə getməkdən imtina edənlərin qarşısını almaqda acizdir. Erməni hərbi qulluqçularının döyüş dan kütləvi şəkildə imtina etməsinə səbəb Azərbaycan ordusunun döyüş meydanında qələbələri və düşməni endirdiyi dəqiq atəş zərbələri nəticəsində çoxlu sayda döyüş texnikasının və canlı qüvvəsinin məhv edilməsi ilə bağlı təqdim edilən video görüntülərdir.